Özümün özümə etdiyim yeni il hədiyyələrini gəlin vaxtından tez birgə açaq. Emsan mağazasının bütün filiallarında hal-hazırda yeni ilə özəl düz 80%-ədək endirimi var. Mən də qaçırmaq istəmədim. Siz bir dənə bu qabların gözəlliyinə baxın. Hədiyyə almağı düşünürsünüzsə, ideal seçim ola bilər. Göstərdiyim qabların qiyməti o qədər münasibdir ki, cəmi 9 manat 90 qəpikdən başlayır. Bu gördüyünüz şam ağacı formasında ikili qab cəmi 12 manat 90 qəpikdir. Seçim, çeşid o qədər bol idi ki, bilmirdim hansını seçim. Qabların rəngləri də tam yeni ili xatırladır. Bu qabın gözəlliyinə vuruldum. Qiyməti cəmi 14 manat 90 qəpik idi. Siz hələ bu ayaqlı meyvə qabına baxın. Təkcə meyvə üçün yox, bir çox hallarda istifadə edə bilərsiniz. Qablar o qədər gözəldir ki, içinə heç nə qoymasanız belə dekor olaraq interyerinizə rəng qatacaq. Emsanda yeni ili xatırladacaq təkcə qablar deyil, digər məhsullar da satışda var. Məsələn, bu süfrə. Qıraqları da görün necə gözəldir. Emsanda bir-birindən gözəl istədiyiniz ölçüdə süfrələr də satışda var. Bu ikili qablar üçün də ürəyim getdi. Qiyməti isə cəmi 16 manat 90 qəpik idi. Hədiyyəlik bunu da düşünə bilərsiniz. Yeni ilə aid yum-yumuşaq ədyallar da hal-hazırda Emsanda satışdadır. Son olaraq isə bu qabın gözəlliyinə baxın. Emsandakı bu yeni il endirimlərini qaçırmayın.